Dr. .MMC məhkəməli olub. 32 gün əzn məlumatına görə söz gedən MMC barəsində inzibati xətalar məcəlləsinin 215.4-cü maddəsi ilə protokol hazırlanıb. Hazırlanmış protokol Göyçay rayon məhkəməsinə təqdim edilib. Məhkəmə prosesi hakim Elçin Qurbanovun sədrliyi ilə baş tutacaq. Bildirək ki, nizamnamə kapitalı 1000 manat olan Şirkətin Sadıqov Elçin Ağasadıq oğluna aid olduğu bildirilir. O həmçinin Vita Absekləri MMC-nin qanuni təmsilçisidir. Yerli mediada gedən məlumata görə Elçin Sadıqov Dokta MMC-nin qanuni təmsilçisi olsa da sahibi deyil. Mətbuatda gedən məlumata görə şirkətin sahibi deputat Cavanşir Feyziyevdir. Dokta MMC onun əczaçılıq sahəsində təsis etdiyi ilk şirkətdir. Cavanşir Feyziyev həm də dərman bazarının əsas oyunçu larından olan Avromedin sahibidir.